27 oktyabr tarixində Ermənistan silahlı qüvvələrinin Bərdənin Qara Yusifli kəndində din sakinlərə raketlə hücumu nəticəsində əsgər anası olan Cəfərova Ofeliya faciəvi şəkildə həyatını itirib. Baş vermiş terror hadisəsini isə yaxınlıqda olan kənd sakinlərindən biri kanalımıza danışıb. Zəhmət olmasa familiyavdır. Əzli İbrahim. Əzli İbrahim. Bəli. Bərdə rayonunun Qara Yusifli kənd sakinisən. Bəli. Bu rəhmətə gedən qadının siz yanında olmuşsunuz. Rəhmətə gedən qadının adı soyadı nədir? Cəfərova Ofeliya. Cəfərova Ofeliya xanım. Dünyasının dəyişənlərindən birinin yanında olmuşsunuz. Necə olubdu hadisə? Axşam tərəfi saat 5-in yarısı idi. Səs-küy yayıldı. 5-6 arası olardı. Hər yerdə qəfildən bombalar açıldı. Mən elə birinci yaxın yerdə idim burada. Çatırışında gördüm ki, elə yerdə uzanıbdı. Başına, əsinə, bir də sinəsindən dəymişdi. Hə, qadın oğlu əsgər idi, hərbicisə də maxı idi. Eşidim, oğlu gələcək, sevini kesib bura məhliyə. Solpa kəsilmiş idi, əlində gəlib burada düşüb, yaxınlıqda düzdü ölmə. Orar açılmışdı. Sinəsi bir də başına, əsinə dəymişdi. Biz hər zaman Ali Başkanımızın yanındayıq. Belə şeylərdən ermənilər xalqı bizi qorxusmaq istəyir, amma biz belə şeydən qorxub çəkilən deyilik. Hər zaman ordumuzun yanındayıq, lazım gələrsə biz də gedəcəyik, xidmətimiz nədirsə onu da yerinə yetirəcəyik. Sadəcə ermənilər dar qapı arasında qalıb deyə qorxusuna yerli insanlara, cəmaatı, dinc əhaliyə atəşə məcbur eləyir. Amma biz bundan yenə də qorxmuruq, kəndimizdəyik, heç yerdə çıxmırıq, yenə də öz yerimizdəyik. Hər zaman da əsgərlərimizin yanındayıq.